Salam əziz dostlar, əziz tarix sevərlər. Bugünkü mövzu 1578-1590-cı il 12 illik Səfəvi Osmanlı müharibəsi haqqındadır. Səfəvi Osmanlı müharibəsi bu müharibə 12 il davam edən 16-cı əsrdə nəinki Osmanlı imperiyasına, ümumiyyətlə, haradasa 70-dən artıq Səfəvi dövlətinin 16-cı əsrdə müharibəsi olub ki, ən böyük müharibəsi məhz bu müharibə olub. Həm də ki, Səfəvi dövlətinin ən böyük məğlubiyyəti olub. Yeganə və ən böyük məğlubiyyəti məhz bu müharibə olub. Bu müharibə başqa müharibələrdən nə ilə fərqlənir? Ən birinci, dediyim kimi, böyüklüyünə görə, məsələn, nə görə bu müharibəni mən başqa müharibələrdən böyük sanıram? Hətta 41 il bundan əvvəl davam edən Səfəvi Osmanlı müharibəsindən çox bu müharibə ən böyük müharibə olub. Bu müharibədə Osmanlı imperiyası, yəni tarixi mənbələrdə göstərənə görə Səfəvi dövlətinə qarşı 330 mindən çox əsgər səfərbərlik müharibələrə. Bundan əlavə, hardasa 30 minə yaxın Kırım xanı qüvvələrini hesablasaq, bir də ki, Şirvan qiyamçılarının, Şəki Şirvan qiyamçılarının hansı Osmanlı imperiyası tərəfindən Səfəvilərə qarşı döyüşdə bəzi Dağıstan hakimlərinin qüvvələrini hesablasaq, ümumiyyətlə 360 minən artıq böyük qüvvələrə qarşı Səfəvi dövləti döyüşür. Bu müharibədə Səfəvi imperiyası 150 minə yaxın döyüşdə səfərbər edib ki, bu cəmi hesablayanda hər iki tərəfin qüvvələrini yarım milyondan çox əsgər döyüşür bu müharibədə. Bu da göstərir ki, bu 16-cı əsrdə Səfəvi dövlətinin ən böyük müharibəsi olub. Bir də bu müharibə başqa müharibələrlə nə ilə fərqlənir? Məsələn, Səfəvi bundan əvvəl 241 il müharibədən nə ilə fərqlənir? Bu müharibədə məsələn, Şah İsmayılın dövründə Səfəvi Osmanlı müharibəsinə baxanda 20-30 mindən artıq döyüşçünün iştirak etdiyi haradasa 2-3 meydan döyüşü olub. Şah Tahmasın dövründə də o qədər. Amma 30 bu müharibə baxanda 1578-1590-cı ildə davam edən bu müharibədə təsəvvürün 30 mindən çox döyüşçünün iştirak etdiyi 20-yə yaxın meydan döyüşü olub. Bu da ki, əvvəlki müharibədə nə qədər qat-qat böyük olduğunu göstərir. Bu, əvvəlki Səfəvi Osmanlı müharibəsinin üçüncü fərqi də budur ki, birinci dəfə idi ki, türklər Azərbaycanı gəmilərlə də hücum edir. Məsələn, 60-dan artıq gəmi Kür çayı vasitəsilə Azərbaycana türklər hücum edir 60-dan artıq gəmi ilə. Yəni, donanmada iştirak edib bu yürüşdə. Bu yürüş Şərqi Anadolu'dan, yəni Osmanlı İmperiyasının Kür çayını, Ərzurum, Ərzincanın hansına bu yürüş başladı. Bu yürüşdə gəmilər də iştirak edir. Bildiyiniz kimi Osmanlı İmperiyası hətta Avropa belə, məsələn, Belqrada hücum eləyəndə, mühasirə eləyəndə və yaxud da Budapeştdə gəmilərlə də yürüşə çıxırlar. Gəmilər də iştirak edir bu yürüşdə. Bir çox şeyə görə, ümumiyyətlə, bu ən böyük müharibəsi olubdur Səfəvi dövlətinin. Nəinki Osmanlı İmperiyasının eləcə də bütün 16-cı əsrdə Səfəvi dövlətinin. Müharibə necə başladı? Müharibə birinci nə üçün başladı? Çünki Səfəvi dövlətində Şah Məhəmməd Xudabəndə patişahlıq edirdi. Hansı ki, gözləri görmürdü, kör idi. Ona görə dövləti arvadı əlinə almışdı. Əmirlər mərkəzə tabi olmurdu. Qızılbaş tayfaları bir-birlə mübarizə aparırdılar. Yüksək mənsəb uğrunda. Müharibə necə başladı? 1578-ci ildə kürdlər Ərzurum paşasının, Van Ərzurum paşalarının, hakimlərinin göstərişi ilə Azərbaycana özüm edilir. Səlməz və Xoy yaxınlığında Hüseyin xan Sultan Xanıslı, bir də Mahmud Sultan Rumlu onların qarşısında sıçada meydan döyüşdə kürdlərə məlum olurlar. Ümumiyyətlə, bu döyüş Səfəvi ordusunun 16-cı əsrində 300-cü döyüşü oldu. 1578-ci Səlməz və Xoy arasında olan döyüş. Bundan sonra kürdlər daha da irəli gedib Göyərçinlik qalasını alırlar, Urmiya yaxınlandı. Sonra Urmiya qalasını özünə alırlar. Amma Təbriz bəylər bəyi və yaxud da həm də ki, bu Azərbaycan bəylər bəyi bu adlanırdı. Əmir xan Türkman Qaraqoyunun.
Selmas'ın Xoy yaxınlığında 15 minli təxminən qüvvənin kürtləri məğlub edir, geri otuzlara bilir. Sonra Şuragil yaxınlığında Qaraxan Sultan Bayburtlu Ərzurum Paşasının qüvvələrinə məğlubiyyətə uğradı. Ya gördüyünüz kimi Səfəvi dövləti nə qədər zəif olsa da Şah Məhəmməd Xulabənin dövründə hətta Səfəvi ordusu yenə də bu müharibədə yenə də güclü idi. Səfəvi ordusu həmişə güclü olub. ...1578-ci ildə Lələ Mustafa Paşa, hansı ki Türk Sultanının tərbiyyəçisi, yəni Lələ tərbiyyəçidir. 1578-ci ildə Ərzurumdan yürüşə başlayır. O dövrdə Azərbaycanda 4 bəylər bəyi var idi. 4 hakimi, yəni Şirvan bəylər bəyi, Şirvan bölgəsini əhatə edirdi. Qarabağ bəylər bəyi, hansı ki indiki Azərbaycanın Kürdən tutmuş Çuxur Səddə kimi, yəni indiki Ermənistan arasında kimi, bir də cənubda Arasana kimi əhatə edirdi. Qarabağ o dövrdə Gürcistandan başlayırdı, şimal Kürdistana. Bir Çuxur Sədd bəylər bəyliyi idi, hansı ki Çuxur Sədd indiki Ermənistan arasında, bir də ki Naxçıvanı əhatə edirdi, bir də Təbriz bəylər bəyliyi bütün Cənubi Azərbaycanı əhatə edirdi. 4 bəylər bəyliyi, 2 bəylər bəyliyi 1578-ci ildə Türk ordusunun qarşısına çıxır. Təsəvvür eləyin, 25 minlik Qarabağ və Çuxur Sədd qoşunu, hansı ki bunlara Qarabağ bəylər bəyi İmamqulu xan idi. Çuxur Sədd bəylər bəyi Məhəmmədi xan toxmaq ustacılı idi. 100 mini Osmanlı ordusunun qarşısına çıxır, 25 mini qüvvənin, 7 mini Gürcü qoşunu bu döyüşdə iştirak edir. Əvvəlcə Qızılbaş qoşunu Çıldır yaxınlığında, hansı ki Türkiyənin şərqində də bu Çıldır gölü. Çıldır yaxınlığından əvvəlcə türkləri məğlub edə bilir. 20-30 min, yəni türk ordusunun 100 min, 20-30 min türk ordusunun bir hissəsini məğlub edirlər. Amma Türkiyə komandanlığı əlavə yenə 30 min ordu göndərilir. Yəni ordunun bir hissəsini, qoşunu göndərir. Bu dəfə türklər, o Qızılbaş ordusu yəni sərdarsız qalmışdı komandanlıqda. Təsəvvürən türklər məğlub olub Qızılbaşlar türkləri məğlub eləyərək 20 kilometrə yaxın mərkəzdən uzaqlaşmışdı. Məs tarixdə çox belə olubdu. Məs komandansız qalır Qızılbaş ordusu və yeni əlavə qüvvələr göndərilir Mustafa Paşa. Səhv Qızılbaş ordusu məğlub eləyir. Deməli bu ən böyük birinci meydan döyüşü idi. Səfəvilərin bu müharibədə Səfəvilərlə türklər Osmanlılar arasında. Təsəvvür eləyin. 7000-ə yaxın Qızılbaş döyüşü bu döyüşdə həlak oldu. 3000-ə yaxın türk, bir də ki 3000-ə yaxın Qızılbaş əsgəri hansı ki əsir düşmüşdü türklərə. Onlar sonradan edam edildi. Cəmi 10000 iski verdi Qızılbaş ordusu. Həmin dövrdə Səfəvi tarixçisi İskəndər bəy Mürşi Türkman yazır ki, Azərbaycanın 4 bəylər bəyi, yəni Şirvan, Çuxur Sədd, Qarabağ, bir də ki Təbriz bəyləri, Səfəvi qoşunların Səfəvi bəyləsədə 50 minlik qüvvə toplana bilər. Yəni Azərbaycan 4 bəylər bəyindən 12 min, 12-15 min qüvvə toplamaq mümkün idi. Amma 100 min Osmanlı ordusunun qarşısında məhz 2 əyalət hakimi çıxdı. Bu da ki çox böyük fərq var idi təsəvvür. 3 dəfə çox idi Osmanlı ordusu. Qızılbaş ordusundan. Bu döyüşdən sonra irəli gedir deməli Tiflisi mühasirə alınır. 8-10 minlik qarzanı var idi. 60 minlik qüvvə ilə Osmanlı komandanı mühasirə alır. Tiflis kapitulasiya olur. Yəni təslim olunur. Qızılbaş ordusu tərk edir. Sonra Qaburu yaxınlığında bir döyüşdə. Bu dəfə artıq Qarabağ xanlığı, bir də ki Təbriz bəylər bəyi Əmir xan düşmanın qüvvələri Qaburu yaxınlığında böyük zərbə vurur Osmanlı ordusuna. 2000-dən artıq türk öldürür bu döyüşdə. Amma yenə də Qaburu yaxınında yenə bir böyük məğlubiyyət olur. Az qala faciəli məğlubiyyət olur. Məsələn, çaylar yaxınında döyüşdə çox təhlükəli olur. Arxası çaylandı, məsələn, ordu geri çəkilərkən çox insan suda batır. 15 minə yaxın bu döyüşdə Əmirxan oğlu, hansı ki Sultan Murad xan başçılığı mərkəzdən icazəsiz yerə gedir və türklərə əsir düşür böyük bir ordu. 15 min Qızılbaş döyüşü öldürülür, 5 min əsir verir.
16-cı əsrin ümumiyyətlə ən böyük məğlubiyyətlərindən biri idi. Qoyun keçidi yaxınlığında, Mingəçevir yaxınlığında olub bu döyüş. Bundan sonra amma yenə də İmam Xuloğan Qacar böyük zərbə vurur. Qanıq çayına türkçilər keçərkən təsəvvürün 80-90 mini ordunun 8 mini litrlə bu da o, qabıl yaxın. Çaylar keçmək çox təhlükəlidir. Acı fikir versəz, nə qədər belə döyüşlər o. Mərv döyüşündə 30 mindən çox, 30 min arası Özbək ordusunun 28 mini geri çəkilərkən bataqlıda çayda batdı. Sonra Napoleon Rusiya hücum Rusiyadan geri çəkilərkən Berezina çayını keçərkən 30 minə yaxın itki vermişdi. Və yaxud da türklər Avstriyanın döyüşdə Zinta çayını keçərkən 30 minə yaxın təsəvvür Osmanlı döyüşçü öldürüldü. Türk sultanı sadəcə seyr edirdi bu qırğını. Yəni müharibələrdə çayları keçmək çox təhlükəli olur həqiqətən də. Qanıq çayında bunlar. Bu sonra deməli türklər gəlib çatırlar Ələşə, indiki Yevlax rayonunun Kürdən şimal hissəsinə. Mərkəzini buranın mərkəz ilə bir qala tikirlər. Bütün demək olar ki Şirvan ərazisi, Gürcüstan ərazisi Osmanlılar tərəfindən işğal olunur. Osmanlı ordusu burada harda qarnizonları qoyur, artıq geri çəkilir. Yəni Təbrizə getməyə, başqa yerə almağa qüvvə olmur. Nəyə görə? Təsəvvür edin, 100 mini Osmanlı ordusunun 20-30 mini qırıldı bu yürüşdə. Hardasa 30 minə çox da Gürcüstanda və Şirvanda qarnizonlar qoyurdu. Artıq təxminən ordunun yarısı yox idi. Yəni ki, 40-50 mini ordundan da Lələ Mustafa Paşa Təbriz üzərinə getməyə cürət etmədi. Çox ala da bilməzdi. Gələcəkdə görəsiniz ki, Təbrizə 1585-ci ildə yürüş elədim. 280 minlik türk ordusu iştirak eləmişdi. Bu mənbələrdən bu göstərir. 230-280 minlik olubdu türk ordusunun sayı. Ordunun yarısını artıq geri çəkilir. Osmanlı ordusu. Təsəvvürün geri çəkilərkən Lori və Tiblis arasında 5-6 mini əlavə qüvvə itirir. Bu yürüyü itirir türklər. Qarçoğuna, sentyabrda Qarçoğuna, Gürcüstanda. Bu yürüş, Osmanlı ordusunun bu yürüşü Napoleonun Rusiyaya yürüşünə də çox oxşayır. Nəyə görə? Çünki bu müharibədə, məsələn, döyüşlərdə Napoleon kimi türklər də döyüşlərdə çox əskər itirirlər. Sonra İmamqulu xanla Kart və Gürcü padşahı Simanın dəfələrlə partisan müharibəsi aparırlar. Döyüş, dəfələrlə böyük istiklər verirlər. Məsələn, Qanıq çayında 8 min istiklər verirlər. Qabrı sayı yaxını 2 minən artıq türk öldürüldü. Bir tərəfdən soyuqdan qırıldılar, bir tərəfdən döyüşlərdə qırıldılar. Türk ordusu geri çəkilir. Müharibə məsələn döyüşlərin birinci mərhələsi bitir, amma sonra vəziyyət necə edir? Deməli, Şirvan bəyləri bəyi olan Araz xan Romlu hansı ki cəsur sərkərdə idi, xan, mərd kişi idi, səfəri tarixinin yazısına görə. Salyan yaxını türklərin məğlubiyyətə uğradır. Amma, yəni, kiçik qüvvəsi olduğuna görə Kürün cənub hissəsinə çəkilmişdi. Artıq da Lələ Mustafa Paşa da Osman Paşa adlı paşanı Şirvana hakim qoymuşdu. Onun göndərdi qoşun dəstə 1578-ci ildə Salyan yaxınına məğlubiyyət Xürrəm Ağa Türk sərkərdəsi idi. Araz xan Romlu onu məğlub edir. Amma əsas döyüş 1578-ci ildə Şamaxı yaxınlığında olur. Şamaxı yaxınlığında deməli, türk 30 minlik Araz xan Romlu ilə İmamqulu xan Qacarın Qarabağ xanı, hansı ki cəsur xan idi, həm Suxsat hakiminin köməyinə gəldi, həm şimalda türklərə zərbə vurdu, Gürcüstanda, Qarabağ şimalda, həm cənubda Təbriz uğrunda döyüşdü, həm şərqdə Şamaxı xanlı hakiminin köməyinə gəldi. 30 minlik Araz xan Romlu'nun Şirvan hakimi Osman Paşa'nın 36 minə yaxın, 40 minə yaxın qüvvəsi ilə qarşılaşdı. Ən birinci amma bu burada türk ordusunun sayı az idi. Nəyə görə? Çünki Qırım tatarları sonradan köməyə gəlirlər. Bu döyüşdə 10 minə yaxın türk iştirak edirdi. Sonra 3 minə yaxın Şirvan qiyamçısı, Şirvan hakimi, Şirvan qiyamçıları iştirak edirdi. Şirvan qiyamçılarına Əbu Bəkir, bu Burhanın oğlu, yəni Şah Tahmasibin qardaşı oğlunun nəvəsi, qardaşı oğlunun, yəni oğlu iştirak edirdi, yəni Şasmanın nəslindən idi bu Əbu Bəkir.
Osmanlılarla müttəfiq idi. Şirvanı idarə edəsin. Sonra 2-3 minli Ləzgi, bir də ki, qara bölüşlər iştirak edir. Qara bölüşlər yana kimdir? Keçmişdə Şirvan hərbiçilərin davamçıları idi. 16 əvvəlcə Səfəvi ordusu üstünlük qazansa da bu döyüşdə, amma təsəvvür 16-20 minli Tatar qoşuna Kırım xanı Gəray xan, Adil Gəray xan sonradan özünü döyüşdə təsəvvür mühasirə düşür. Osmanlı Qızılbaş ordusu dəhşətli məğlubiyyətə uğrar. Bu döyüşdə təsəvvür edir 10 min Qızılbaş döyüşçüsü öldürülür. 15 min də yaralanır. Təsəvvür yaralanan əsir düşür. 25 min itki verir 30 minlə. Amma Araz xan Rumlu vaxtına geri çəkilir, sağ qala bilsə də, amma ölməyə üstün tutur. Döyüşdə çıxmır, döyüşdə özdən sıxışdım, çünki mərd adam o. 25 min itki verir Qızılbaş ordusu bu döyüşdə. Bundan sonra 1578-ci ildə Tatarlan ərazilər Cavad yaxınlığında yenə Qızılbaş qoşununu məğlub edirlər. Yəni, fikir verdiyiniz kimi ardıcı böyük məğlubiyyətə uğrar. Nəhayət Şah Muhammed Xudabəndə Səfəvi rəhbəri anlayır ki, yəni şahzadə öz şah və yaxud şahzadə özü ordu başında olmasa Qızılbaşına qalib gələ bilməyəcəklər. Mənbələrdə bildiyinə görə 50 min 100 minlik arası Qızılbaş ordusu Şamaxını geri almaq üçün yürüşə başlayır. Bu döyüşə Həmzə Mirzə şahzadə başçılıq eləyir. Həmzə Mirzəni o vaxtda tarixi kitabda göstərilənə görə 8 yaşı oldu. Amma əslinə baxsan, vəzir Mirzə Salman başçılığı idi, komandanırdı. Yəni, ordu başında Həmzə Mirzə Şahın oğlu şahsada olsa da. Qızılbaş ordusu Şamaxıya gəlir, Şamaxını mühasirə edir. 50-100 min yara son Qızılbaş ordusu. Osman Paşa Türklərin Şirvan hakimi, Kırım xanı köməyə çağırır, yəni bütün qənimətlər köməyə gəlsin. Kırım xana 20 minlik 20 minlik qüvvə ilə Qızılbaşlara qarşı çıxır. Təsəvvürün bir də bu döyüşdə 12-15 min Tatar olub bu döyüşdə. 3 minə yaxın Şirvanlı qiyamçısı, 4-5 min Ləzgi belə qara böyük, 20 min Mirzə Salmandakı Səfəvi vəziri ordusunu 20 minlə götürür, Tatarlara qarşı çıxır. Qalan hissəsi Şamaxını mühasirədə saxlayır. Bu döyüşdə Molla Həsənli adı ilə məşhur olan Ağsuçay yaxınında olan bu döyüşdə Qızılbaş ordusu ilk böyük qələbə çalır. Çıldır döyüşündən sonra. Təkcə 2000-lik qüvvənin Adil Gəray Kırım xanı əsir düşür. Adil bu döyüşdə Adil Gəray qardaşları Səadət Gəray, Əsgəri Gəray qaçırlar, amma Adil Gəray özü əsir düşür, sonradan öldürülür. Böyük məğlubiyyətə uğrar Kırım xanlı qüvvələri. Ümumiyyətlə bu müharibədə Kırım xanlığın ordusundan Qızılbaş ordusu arasında 9 dəfə meydan döyüşü olur ki, bu döyüşdə 4-də Qızılbaşlar qələbə çalır, 5-də Kırım xanın qüvvələri. Amma Kırım xanın qüvvələri ordusunun yaraşı, onlar da Şirvanlılar da, Ləzgilər də, Qara Böyüklər də, Şirvan hakimlərinin qüvvələri iştirak edirdi. Bundan sonra Şirvanı da alırlar. Osman Paşa təhsil şəhərdən çıxır, Dağıstan, Dərbəndə də olur. Çəkilir, amma Dərbəndə almaq Qızılbaşla tərəfdən mümkün olmur. Qızılbaş ordusu İmamqulu xan Qacan başçılığında yerə Ərəşə gəlir. Hansı türklərin mərkəzi Ərəş qalasını yerlə yesan edir. 5-6 minlik hardasa Qaytas Paşanın komandan olduğu Ərəş qalasını türklərin yeni tikdiyi yerlə yesan edir. 5-6 min türk öldürür. Bir nəfər əsir gəlir. Osman Paşa Ərəşin alındığını bildirir. Göründüyü kimi hətta bu müharibədə belə böyük məğlubiyyət olan müharibədə Qızılbaş ordusu nə qədər qələbə çalır. Ümumiyyətlə bu müharibədə təsəvvür 30-a yaxın meydan döyüşü olub ki, 31 meydan döyüşü. Bunu 18-də Səfəvilər qələbə çalır, 13-də Osmanlı dövləti. Yəni Osmanlı Səfəvi dövləti ordusu həmişə həqiqətən bütün dövlərdə güclü olur. Şəxsən mən Səfəvi ordusunu Osmanlı ordusunun gücü sayıram. Nəyə görə? Çünki həm Şah Təhməsimin dövründə, həm Şah Məhəmməd Xudabənin dövründə, ən bərbat dövrdə belə, hətta Şah Abbasın dövründə həmişə meydan döyüşlərində o Səfəvi ordusu daha çox qələbə çalır. Bunu türk tarixində də yazılır. Sadəcə, amma Qızılbaşların türklərə məğlub olduğu bütün döyüşlərə baxsanız görəsiniz ki, həddən artıq say çoxluğundan, bir də ordusun çoxluğuna görə qələbə çalır Osmanlılar. Təsəvvür edin, uzağı
60, 50 min, 60 min, 70 min meydan döyüşüne. O qızılbaşlar ordu sağlam, türkler 200 min, bu həddən artıq çox büyük sağ üstündüydü. 78-ci ildə baxana fikir versək görürsünə qədər döyüşlər. Bundan sonra nə olur? Deməli, Osmanlı rəhbərliyi Bəhram Paşanın adı Paşanı Qarabağ almağa göndərir 30 minlik qüvvə ilə. 40 minlik ordunun da Həsən Paşanın başçılıq edir. 40 minlik Osmanlı qoşunu da İrəvanı almağa gəlir. Hər ikisi məğlub olur. Fikir versək nə qədər böyük meydan döyüşü olur bu müharibədə. Həm Bəhram Paşanın İmam Qulxan Qacar Nasimam Kartay hökmdarı Patı Gürcü Bəhram Paşanı məğlub edirlər Qarabağda. İrəvanı almağa gələndə Həsən Paşanı Məhəmmədi xan toxmaq Çorsat hakimi məğlubiyyət alır. Erzurum hakimi oldu Həsən Paşa. Bir sözlə Şirvanı bir də Şirvanda bir Gürcüstanı tamamilə fəth edir. Orada 20-yə yaxın qala fəth, qala şəhər fəth edən Osmanlı ordusu gördüyünüz kimi Çorsat və Qarabağı ala bilmirlər. Təsəvvür edin, 9 il sonra, Şirvanın 9 il sonra Qarabağı alırlar. 5 il sonra da Çorsatdır. Gördüyünüz kimi hələ də hətta çox çətin oldu Azərbaycanı işğal eləmək. Dəfələrlə İmam Quluxan Qacar Osmanlı qoşunlarını məğlub edirdi Qarabağda. Bundan sonra yenə 78-ci ildə bir döyüş olur Samur yaxını yenə. Məhəmməd Xəlifə Zülqədər, Qızılbaş sərkərdəsi, Tatar xanları olan Qazi Gəray, Səfi Gəray və Səadət Gəray ordusuna məğlub edir. Həqiqətən Tatarlarla çox çətin oldu həqiqətən də. Sonra 1579-cu ildə Əmirxan Türkman Dəbriz Bəylərbəyə Xaçmaz yaxınlığında Şirvan və Dağıstan qiyamçılarını məğlub edə bilmir. Önlərindən geri çəkilir. 1580-ci ildə bir məğlubiyyət də olur. Böyük məğlubiyyət idi. Yəni Şirvan döyüşündən sonra ən böyük qanlı məğlubiyyət bu idi. Salman xan, yeni Şirvan Bəylərbəyi Əli Qulq Sultan Çavuşlu ilə hansı ki o Çavuşlu öldürüldü bu döyüşdə. Qırım xanları olan Qazi Gəray xan, Səfi Gəray xanın ordusuna 18 minlik Səfəvi ordusu bu döyüşdə 300 nəfər sağlar. Təsəvvürün 17.700 nəfər insan qırıldı bu döyüşdə. Böyük məğlubiyyət idi 80-ci ildə olan bu Şirvanda olan bu döyüşdə. Amma bundan sonra yenə də 1580-ci ildə Molla Həsənli ikinci dəfə türklər və tatarlar Axsusa yaxına məğlub edilirlər. 1580-ci ildə yenə Salman xan Şirvan yenə bələbi Əmir xan Toxmaqla Bakı qalasını mühasirə 8 gün mühasirə sahası da ala bilmirlər. Ümumiyyətlə o türklərdən qala almaq o qədər çətin idi ki, o dövrdə belə bir məsələ var ki, türklərdən qala almaq ən çətin şey idi. Nə Dərbəndi, nə Tiflisi, nə Bakını mühasirə sahalarda Osmanlı Qızılbaş ordusu türklərdən qala ala bilmir. Ancaq Şah Abbasın vaxtında bir-bir qalalar, şəhərlər geri alınır. 1581-ci ildə Şamax və Şaban yaxında Tatarların türklər yenidən məğlub oldular. Tatar və türk ordusuna Qazi Gəray xan, əsas ki, əsr düşmüşdü, belə Səfi Gəray xan, dəli, bir də ki, türk dəli ancı Rumi baxışları idi. Qızılbaş ordusuna Şirvanın yeni bəylərbəyi, bu müharibədə artıq üçüncü bəylərbəyi Peykər xan başçılıq idi. Şamax və Şirvan yaxınlarında arasında olmuşdu bu döyüş. Türk və Tatarlar məğlub edildilər. Bu 580-ci ildə İrəvanı türklər döyüşsüz aldılar. Böyük bir qüvvələ İrəvanı hücum etmişdilər. Təsəvvür 80 minlik ordu iştirak etmişdi. Türklər anladılar ki, yəni kiçik qüvvələ o İrəvanı almaq mümkün deyil. Fərhad Paşa yeni Osmanlı komandalığı başçılıq edirdi. İrəvan nəhayət Çorsat və İrəvan alanı 1580-ci ildə 1580-ci ildə İmam Qulxan Qacarın Əbu Bəkir, yeni Şirvan qiyamçıların başçıları, başçısı yəni Əbu Bəkir, Osmanlı ordusunun məğlubiyyəti uğradı. Nəyə görə Əbu Bəkir keçdi Qızılbaşlar tərəfə? Çünki ümumiyyətlə bu hadisə, bu Qızıl Şirvanı, yeganə dövrdəki Qızılbaşlarla Şirvanlar bir yerdə düşmənə qarşı döyüşürlər. Təsəvvür edin, 1460-cı ildə Səfəvilərlə Qızıl Şirvan arasında 11 dəfədən artıq müharibə olub.
Yeganə bu dövrdəki Şirvanlarla Qızılbaşlar bir yerdə başqa düşmənə qarşı döyüşür. Yəni Şirvan Əbu Bəkir anladı ki, türklər onlara müstəqillik verməyəcək. Keçir Qızılbaşlar tərəfə. Niyazabad yaxınlığında türklər məğlub edir Şirvanda. Sonra isə Şamaxı qalası yenə alınmır, amma çox təəssüf ki, bu da yenə Şamaxı mühasirə altında Qızılbaşlar ala bilmir. Və nəhayət 1580-ci ildə o Qızılbaşlar yenə məşhur döyüş olan Məşər savaşı, hansı üç gün davam edir, gecə Məşər əlində tutata döyüşür və hər iki ordu böyük yenə də məğlubiyyətə uğradı. Bu dəfə İmamqulu xan Qacar Əbu Bəkirin qüvvələri Osman Paşanın ordusuna məğlub edir. 50 minlik Qızılbaş ordusu 7500 iski böyüdü bu döyüşdə, 3000 də əsir. Yenə də Şirvanı almaq mümkün olmadı türklərdən. Şirvan alındı, çox sərtdə. Bundan sonra artıq türklər Təbriz üzərinə yeriyir. 1585-ci ildə Əlvar yaxınlığında Həmzə Mirzənin qılınc bəyin qüvvələri türklərə məğlub olurlar. Sonra 1585-ci ildə Təcüs Mərət yaxınlığında daha böyük məğlubiyyət olur. Amma birinci Sufyan döyüşü kimi məşhurdur bu döyüş tarixdə. Həmzə Mirzə Şahsadə, Həmzə Mirzənin ordusu, 20-30 minlik ordusu, 60-70 minlik Osman Paşanın ordusu məğlub edir. Bəzi mənbələrdə bu döyüşdə Osmanlı ordusu 150 min göstərir. Amma ihtimal ki, böyük hamısı 20-30 minlik qüvvəyə qarşı bütün türk ordusu, 150 min türk ordusu iştirak eləməyib. 1581-ci Təbriz alınır. Təbrizə yürüşdə təsəvvürüm, tarixin kitabına göstərilənə görə 230-280 minlik Osmanlı ordusu yürüşdə iştirak edir. Amma Türkiyə komandanlığı Osman Paşa deyilənə görə 40 min yararsız döyüşləri geri göndərib. Təbriz alınır türklər tərəfindən 1585-ci ildə. Bu, ümumiyyətlə, ən böyük yürüşü idi Azərbaycan ərazisində bu ordu. Təbrizdə üsyan olur. Həmin ildə Təbrizdə üsyan olur. Üsyan yatarı təsəvvürün 15-20 minlik 20 min Təbrizi həlak olur bu üsyanda. Amma türklər Təbrizi alandan sonra 3 dəfə meydan döyüşündə Osmanlı qoşunları məğlub edilə bilir Həmzə Mirzənin qüvvələrinə qarşı. Birinci döyüş Fəhus-Fəns çayı yaxınlığında Cənubi Azərbaycan Təbrizin 4 fərsəxliyində, haradasa 20 kilometrində 10 min içki verir Osmanlı qoşuna. İskəndər Əbəl Mürşid Səfəvə tarixi o dövrdə yaşamış. Səfəvə tarixi yazır. Sonra Fəhus-Fəns çayı yaxınlığında 10-12 minlik Qızılbaş ordusu yenə türklərin məğlub edir. Birinci döyüşdə Cığaloğlu başçı idi Osmanlı qoşununda. İkinci döyüşdə Murad Paşa, hansı ki əsər düşür Qaraman bəyləri alıb. Bir də ki Məhəmməd Paşa, Diyarbəkir bəylər bəyi bu döyüşdə əsər düşür. 1585-ci Şənbi Qazanda Cənubi Azərbaycanda Həmzə Mirzə yenə məğlub edir. Cığaloğlu Diyarbəkir hakim məğlub edir. Bu döyüşdə hətta özü də iştirak edir. Hansı ki Qızılbaş ağsaqqalları əmirləri onu döyüşdə iştirak etmək istəmirdilər. Yəni bu risk eləmək, amma yenə də öz iştirak edir. Cəsur sərkərdədir. Şah Abbasın bəlkə də fərqi yox idi. Həmzə Mirzə Şah olsa da həqiqətən də bəlkə də Səfəvi dövlətini çox gücləndirərdi. Həmzə türk o komandanlığı deməli ordunu geri çəkir. Bir qarını, bir 20-30 min qüvvə qov Təbrizdə. 1585-ci ildən 86-cı ildə davam edən Təbriz mühasirəsi başlayır. Həmzə Mirzə mühasirə alır Təbrizi. 60-70 minə qüvvə ilə yığmışdı. Amma Təbrizi almaq mümkün olmadı. Sonra 1586-cı ildə ikinci dəfə mühasirə olunur. Yenə Təbriz alınmır. Demək olar ki, müharibə sona çatır. 1586-cı Qarabağ suiqəsti nəticəsində öz dəyərləri tərəfindən Həmzə Mirzə təsəvvürün 16 yaşında Şah Abbasın taxta çıxanda olan yaşda öldürülür ki, suiqəsti nəticəsi Qarabağda 1586-cı o ildə də 1586-cı ildə Qarabağ tutulur. Təbriz və ətrafı da həmçinin işğal olunur. 87-ci bundan sonra da elə bir böyük önəmli hadisələr olmur. Məsələn, 1588-ci ildə Həmədan yaxınlığında Qorxmaz xan Şamlı Həmədan hakimi əsir düşür. Sinan Paşa Cığaloğluna Bağdat hakimi qoşunu məğlub olur. Sonra 15 bununla da demək ki, müharibənin sona çatır. Müharibə
bitir. Bir önəmli Şah Abbas 1587-ci ildə Şah Abbas taxta çıxır. Şah Məhəmməd Xulaməd bundan Xulaməndə devrilir. Bundan sonra bir dənə önəmli hadisə var ki, Şahdan icazəsiz Məhəmməd xan Ziyadoğlu Qacar, Qazax, Şəmsəddin, Qazax belə qaramanlı qüvvələrinin Gəncəni icazəsiz mühasirə alır. Çox istəyir ki, Qazaxlar çox istəyirlər ki, Qazan Qarabağı azad eləsin Türklərdə. Çünki 100 ilə yaxın idi, onlar 90 il o hakimliyə edir Qarabağda Qacarlar. Gəncəni almaq mümkün olmur. Yəni Şah Abbas özü geri çəkilmələrini istəyir Qacarlardan. Bununla da 1590-cı ilin müharibə bitir. Bu müharibədə böyük itkilər olur. Biraz bu barədə mən danışmaq istəyirəm. Təsəvvür eləyin. 330 min Osmanlı ordusunu bu müharibədə iştirak edir. 130-150 min də Qızılbaş ordusu. Bu müharibədə 40 dənə təxminən meydanla qala döyüş olur. 40 döyüş olur. Mən bunu hesablamışam. Xoşuma gəlir hesablamaq. Yəni, dəqiq öyrənmək xoşuma gəlir tarixi. 40 dənə döyüşdən 7-sini hesablayanda türklər 37 min türk öldürüb bu döyüşdə. 2 mindəki tatar əsir düşüb. 2 mində yaralanıb. 41 min itki verib bu döyüşdə təsəvvür edin. O 40 döyüşdən 7-sini hesablayanda. Amma Səfəvi itkilərinə baxanda təsəvvür edin. 40 döyüşdən 7-sini yenə hesablayanda yəni mən başqalarını yəni görməmişəm. Başqa heç yəni çox kitab oxumaq lazımdır. Bu müharibə haqqında çox kitablar yazılıb. 40 döyüşdən 7-sini hesablayanda 90 min Səfəvi ordusu itki verib, 90 min insan öldürülüb, yaralanıb. 18 min də azı əsir düşüb. Görün, ha, bir yerdə hesabında 108 min artıq itki və Səfəvi ordusu. Görün, nə qədər böyük məğlubiyyət, nə böyük itki idi. Hər iki tərəfdən 500 mindən çox döyüşdə iştirak edib. 130 mindən çox insan öldürüb bu döyüşdə. Nəinki bu Səfəvilərin ən böyük müharibəsi, Səfəvilərlə Osmanlıların ən böyük müharibəsi idi bu. Bu müharibə ümumiyyətlə 16-cı əsrdə dünyada olan ən böyük müharibələrdən biri idi. Bəlkə də 10 dənə ən böyük müharibədən biri idi. Dinlədiyiniz üçün sağ olun. Bu qədər əsas olsa, dinlədiyiniz üçün sağ olun. Amma gələcəkdə göründüyü kimi 15-20 ildə təmin ki, Şah Abbas bütün bu torpaqları geri qaytarır. Başqa bir video görüşürüz. Sağ olun. Sağ olun, əziz dostlar, əziz tarix sevərlər. 16-cı əsrdə Şah 1-ci İsmailin hakimiyyəti dövründə 16, Şah 1-ci Təhmasibinin hakimiyyəti dövründə 26, Şah 2-ci İsmailin hakimiyyəti dövründə 1, Şah Məhəmməd Xudavəndin hakimiyyəti dövründə 16 və Şah Abbasın 16-cı əsrdə 13 il hakimiyyəti dövründə 31 üsyan olur. Cəmi 16-cı əsrdə 100 il ərzində Səfəvi dövlətdən 90 hardasa üsyan olur ki, bu videoda mən Şah Məhəmməd Xudavəndinin hakimiyyəti dövründə baş verən qiyam və üsyanlardan bəhs etmək istəyirəm. Şah Məhəmməd Xudavəndinin hakimiyyəti dövründə 1578-ci ildə birinci qiyam Sistanda Məlik Mahmudun qiyamıdır. Məlik Mahmud Sistan hakimi olmaq istəyirdi. Bu qiyamı yatırmaq üçün göndərilən Cəfər Sultan Ərəşli Əfşar və İnad Sultan Əfşar hansı Gəlmisir hakimi idi ordusu Hirmənd yaxınlığında Məlik Mahmudun qoşunlarına məğlub olur. Cəfər Sultan Ərəşli'nin ordusu 3000 döyüşçüdən ibarət idi. Bu döyüşdə Cəfər Sultan Ərəşli Əfşar özü öldürülür. Amma Məlik Mahmud itaatini bildirir və yəni Şah onun Sistan hakimi olmasına mani olmur. 1578-ci ildə başqa bir qiyam Mükri Kürt qiyamı idi Səfəvi dövlətində, Cənubi Azərbaycanda. Hansı ki, bu qiyamlarda, Kürt qiyamlarında Şahın 10 min atına apardılar Kürtlər. Başqa bir qiyam 1578-ci ildə, yəni həmin ildə Marağada olub, yəni Kürt qiyamıdır. 4-cü üsyan Şirvanda baş verən qiyamdır. Hansı ki, bunu Şah Təhmasibin qardaşı Əlqas Mirzənin oğlu, Burhanın oğlu Əbu Bəkir bu qiyama qaldırmışdır. Şirvanı müstəqil idarə etmək istəyirdi Şirvanlar. Hansı ki, Əbu Bəkir türklərlə, dəfələrlə müttəfiq olaraq Səfəvilərə qarşı döyüşdü. 5 il
döyüşür. Sonra 1580-ci ildə Səfəvilər tərəfə keçir. Ona görə ki, türklər ona Şirvanda müstəqil hakim yaratmağına izin vermirlər. Əbubəkin sonrakı talihi məlum deyil. Bu Səfəvə dövründə başlayan 4-cü qiyam idi. 5-ci üsyan Mazaran Daranlı Mirzə xanın qiyamıdır. 1578-ci ildə Firuzə qalasında Mir Əli xan tərəfindən Mirzə xan mühasirə alınır və qala bir müddət sonra təslim edilir. Şah Məhəmməd Xulabəyinin dövründə başqa bir qiyam 1580-ci ildə Gilan üsyanıdır. Gilanlar üsyan edirlər dəfələrlə. 15-ə yaxın 6-cı əsrdə Gilan qiyamı olur ki, bu ondan biri idi. 1580-ci ildə Bicarpəs yaxınlığında döyüşdə Gilanlar məğlub olsa da, yenə həmin ildə Rəş yaxında Mirzə Kamran, Bayandur xan, Əmirə Səyavuş və Qara Bahadırın ordusuna, Səfəvi ordusuna məğlub edə bilirlər. Bu Gilan haqqı, Hüsyanı haqqında sonra elə də çox ardı yazılmadığını görə mən bilmirəm bu nə ilə bitir. Amma Şah Abbasın hakimiyyəti dövründə təkcə 90-cı illərdə hardasa 5 qiyam olur əlavə olaraq. Başqa bir qiyam Luristanda Çuhigiloya vilayətində Qələndər qiyamıdır. O dövrdə, yəni Şah 2-ci İsmail ölümdən sonra yəni Səfəvi dövlətində bir çoxları özünü Şah İsmail elan edirlər. Yəni Şah 2-ci İsmail Mirzə elan edirdilər. Güya ki, odur. Yadıma belə hadisə Nadir Şah Əfşarın dövründə də xatırlayıram. Yəni çox olur belə yalancı Sam Mirzələrin qiyamı olduğu kimi Şah Məhəmməd Xudavəndin dövründə yalancı İsmail Mirzələrin qiyamları olur. Luristanda baş verən bu qiyam xeyli uzun çəkir. Əvvəlcə yalancı ikinci Şah ikinci İsmail Mirzə Dehtəş yaxınlığında Çuhigiloya hakimi Xəlil xanın oğlu Rüstəm bəy Əfşarın ordusunu məğlub edirlər. Ümumiyyətlə dəfələrlə Rüstəm bəy Əfşarla yalancı İsmail Mirzə arasında döyüşlər olur. Gah bu tərəf qələbə çalır. O birisi tərəf bu döyüşlərin birində hətta Rüstəm bəy Əfşar öldürülür. Ümumiyyətlə o dövründə Səfəvi dövlətinin bir çox əyalətlərində yalancı İsmail Mirzənin qiyamları olurdu. Sonra başqa bir döyüş yenə də Xəlil xan Əfşarın ordusundan olur. Səfəvi ordusundan İsmail Mirzə, yalancı İsmail yenə də qələbə çalır. Xəlil xan Əfşar öldürülür döyüşdə. Amma yenə də qiyam yatırıla bilir. 1580-ci ildə Divarbəs qalasında mühasirə alınan yalancı İsmail Mirzə 200 kişinə təslim olur. Qalanı İskəndər xan Əfşar, yəni Çuhigiloya hakimi, keçmiş Çuhigiloya hakimi Xəlil xan Əfşarın qardaşı mühasirə alır. Bir də ki, onunla bərabər Duraq xəlifə Zülqədər, Fars hakimi Ümmət xan Zülqədərin sərkərdəsi iştirak edir. Bu qiyam belə yatırır Luristanda. Sonra başqa bir qiyam Luristan və Çəmsalda peydə olan yalancı, başqa bir yalancı İsmail Mirzənin qiyamıdır. 10 minə yaxın döyüşdə toplayan Qələndər həbs edilib, yandırılıb. Yəni, bu qiyamlar, yalancı İsmail Mirzənin qiyamları Şah Məhəmməd Xudavəndin hakimiyyətinin ilk dövrlərində, 4-5 ilində bu o baş verirdi. Başqa bir Qələndər qiyamı Talışda olmuşdu. İkinci İsmail Mirzənin qiyamı yatırılır. Sonra başqa bir böyük yalancı İsmail Mirzənin qiyamı da Əfqanistanın Qur vilayətində və Xorasanın Fərah bölgəsində baş verir. 1580-ci ildə Fərah yaxınlığında Qurlar, yəni İsmail Mirzənin başçılığı ilə Hüseyn Sultan Əfşarı məğlub edirlər, Fərah hakimi. Hüseyn Sultan Əfşar özü bu döyüşdə öldürülür. Sonra Qum yaxınlığında yenə Səfəvi ordusunu məğlub edirlər. Əli Xan Sultan Əfşarı öldürülür. Fərah hakimi Hüseyn Sultan Əfşarın qardaşı olub bu. Şey verdiyiniz kimi, həm Luristanda, həm Xorasanda nə qədər Əfşar orduları məğlub olur. İsmail Mirzənin ordu, yalancı İsmail Mirzənin orduna. Sonra, amma yenə də Qələndər yalancı İsmail Mirzə öz tərəfdarları tərəfindən həbs edilir, öldürülür. Yəni, ona qarşı göndərilən Yegan Sultan Əfşar, hansı ki, yeni Fərah hakimi idi, döyüş öncəsi yalancı İsmail Mirzə öz tərəfdarları tərəfindən öldürülür.
Şah Məhəmməd Xulabən hakimiyyəti dövründə Xorasan əmirlərinin müharibəsi başlayır. Təxminən 1581-ci ildə. O dövrdə Xorasanda hani Herat'da Abbas Mirzə tərəfdarları hakim edirdi. Bir də ki, başqa hakimlərdən Məşhəd hakimlər. Xorasanda Herat və Məşhəd hakimlərinin müharibələri başlayıb. Bu da ki, Abbas Mirzə tərəfdarlarının qiyamı idi. Qiyam kimidir, çünki onlara qarşı təbiyyat orada göndərir. Nişapur yaxında olan döyüşdə İsmail Qulu xan, bir də Budaq xan çəki hansı ki, Məşhəd əmirləri idi. Əli Qulu xan, Mürşid Qulu xan, Abbas Mirzə tərəfdarlarının Herat əmirlərlə döyüşürlər. Məşhəd əmirləri məğlub olur. Abbas tərəfdarları qalib gəlir 1581-ci Nişapur yaxınlığında olan döyüşdə. Sonra Abbas tərəfdarları 1581-ci ildə Nişapur qalasını mühasirə alırlar. Nişapur qalasını Dərviş Məhəmməd xan qoruyurdu. 1582-83-cü ildə Türbət qalası Altay itaətinə bildirir. Deməli, dövlət Mirzə Salmanın və yaxud Şahzadə Həmzə Mirzənin başçılığı ilə ordu göndərir Abbas Mirzə tərəfdarlarına qarşı. Mirzə Salman təkəli, Mirzə Salman vəzir Mirzə Salmanla əlavə təkəli Türkman əmirləri, sonra Qulu bəy Qoçubaşı, Şahrux xan, Zülqədər Möhürdar, Ümmət xan, Zülqədər Fars hakimi böyük ordu göndərir. İraqdan toplanan bu ordu səhsən 2-ci Türbət qalasını 6 ay itaətə gətirir. Türbət qalasını Mürşid Qulu xan, sonra Ərdoğdu xəlifə təkəli, hansı öldürülür bu döyüşdə, Təmasib Qulu bəy Şamlı öldürülür, Qorxmaz xan Şamlının oğlu. Amma əsas döyüş 1580-ci ildə Türpül yaxında olur, Quryanda. Həmzə Mirzənin təsəvvürlə 70-80 min ordusu hansı təkərlərdən, türkmanlardan ibarət idi. Abbas Mirzə tərəfdarlarının 7-8 min ordusuyla döyüş qalib gəlirlər. Abbas Mirzənin ordusu əsasən ustazı və şamlardan ibarət idi. Abbas Mirzənin yalaşı bu döyüşdə bu döyüş ümumiyyətlə 16-cı əsrdə Səfəvilərin ən böyük meydan döyüşlərinin biri idi. Hansı ki, hər iki tərəfdən 80-90 min ordu iştirak edir. Fikir verin, Osmanlılarla bu boyutda müharibə ərəfəsində nə qədər böyük ordu, 70-80 min ordu, dövlət ordu göndərir Herata yürüsə. Hansı ki, çox ehtiyacı vardı Osmanlı cəhbəsinə qarşı bu ordunun. Bu döyüşdə bir çox sərkərdələr iştirak edir. Bir çoxları ölür. Əli Qulu xan, Abbas Mirzə tərəfdarları, Əbdülfət xan Şamlı öldürülür. Azdıvar xan oğlu olub bu sərkərdə. Qubad xan Qacar öldürür bu döyüşdə. Hacı Sultan Cağatay, Mirzə Məhəmməd Kirmani, Abbas Mirzənin vəziri hansı ki öldürülür bu döyüşdə. İbrahim xan, Mürşid Qulu xanın qardaşı, sonra Xoşxəbər xan, Xoca Əli xan Kərəntər, Əli Qulu xan, Abbas Mirzənin özü və başqa digər əmirlər, Abbas Mirzədən başqa bir çox əmirlər öldürülür bu döyüşdə. Səfəvi ordusumuz həmin ildə Heyrət qalasına mühasirə alır. Hansı ki, Abbas Mirzə buranın hakimi idi 12 yaşında. Əsasən öz Əli Qulu xan və Mürşid Qulu xan tərəfdən idarə olunurdu bura. Amma mühasirə zamanı Səfəvi əmirlərin istəyindən Həmzə Mirzə, Vəzir Mirzə Salmanı öldürdürür. Hər iki tərəf arasında sülh olur, yəni Heyrət döyüşdən alınmır. Başqa bir qiyamdakı Kaşanlı Məhəmməd xan Türkmanın qiyamıdır Kaşanda. Şahverdi xəlifə Şamlı 1580-ci ildə Kaşana qoşuna hücum edir qiyamı yatırmaq üçün. Türkmənləri məğlub edir. Məhəmməd xan oğlu Yusuf bəy döyüşə başçılıq edirdi. Özü öldürür bu döyüşdə. Atasının canişini idi. Yani. Ondan sonra həmin ildə olan başqa bir döyüşdə Türkmənlər yəni Kaşanlara qalib gəlirlər. Kaşanlara Şahverdi xəlifə kömək etmir. Amma yenə də 3 il keçəndən sonra 1580-ci ildə Kaşan qalası Vəlican xan hansı ki Məhəmməd xanın digər oğlu idi, itaətini bildirir. Yenə Xorasan əmirləri müharibələr davam edir. Yenə Səfəvi ordusuna gedəndən sonra yenə də
Xorasanı tam hakimliği uğrunda aralarda döyüşlər gelir. Süsfən Turşiz vilayətində Şamların ustazlı aralarında böyük döyüş gelir. Mürşid Qulu xan ustazlı Məşəd hakimi məğlub olur. İsmail Qulu xana, Əli Qulu xan ordusuna, Abbas Mirzə tərəfdarlarına. 1583-cü ildə olub bu döyüş. Sonra Qəzvində Təhmasib Mirzənin qiyamı olur 1586-cı ildə. Həmzə Mirzə Osmanlı cəhbəsindən ayrılıb 7 minlik ordunla Təhmasib Mirzə, qardaşı Şahzadə Təhmasib Mirzənin 10 minlik ordusunu məğlub edib. Böyük döyüş olur. Həmzə Mirzə tərəfində Şamlılar, ustazlar döyüşürdü. Təhmasib Mirzənin ordusu əsasən Təkərlər və Türkmanlardan ibarət idi. Bir çox sərkədə bu döyüşdə iştirak edirdi. Təhmasib Mirzə tərəfində Pirqeyb xan, Vəli xan, Əli Sultan Pakmal öldürüldü hansısa bu döyüşdə. Məhəmməd xan, Ümmət xan, Zülqədə, Ədxam xan, İsmail xan, Sultan Məsum xan Türkman, Gülabi xan, Şahqulu Sultan hansısa öldürülür, Şahqulu Sultan Piyada Türkman, Şah Həsən, Şah Kərəm bəy Ləngər, Qəzim darğası olur. Sonra Həmzə bəy Təhmasib Mirzənin vəziri. Həmzə Mirzənin ordusunda Pirqeyb xan. Sonra Möhürdar Əsləməz xan, Zülqədər, Əliqulu xan Fətəoğlu, Əliqulu Sultan Zülqədər Qoruqlu, Qorçu Ümmət bəy ustazlı və s. Fikir versəz görəsiniz ki, Osmanlı İmperiyasının böyük qızın müharibə gedə-gedə görün nə qədər qiyamlar olur, nə qədər böyük ordu qiyamları yatırmağa gedir, Səfəvi dövlətinin daxilən yürüş edirdi. Hansı ki, bu ordu Osmanlılarla müharibədə çox vacib idi bu qoşun. Sonra başqa bir qiyam Yusuf xan və Məhəmməd xəlifə Əfşarın qiyamıdır. 1586-cı ildə Farsda Yazqalası, hansı ki, onlar Yazqalasında olanı alınır Səfəvi dövləti qoşuna tərəfindən sonra. Bundan sonraki qiyam Abbas tərəfdarları, yəni bu Yusuf xan və Məhəmməd xəlifə Əfşar Abbas tərəfdarları idi. Sonra 15-ci qiyam Abbas tərəfdarları tərəfindən Şirazi Mirzə Abdullahın qiyamıdır. Hansı ki, 1586-cı Kütəl Mayan yaxınlığında Mehdiqulu xan Zülqədər qiyamçı Əli xan Zülqədər Şiraz əyalətinin hakimini məğlub edir. Hər iki tərəfdən Zülqədər olsa döyüşdə iştirak edirdi. Bu döyüş Şirazın 12 fərsəxliyində baş vermişdi. Təxminən 80-90 kilometrində Şirazın. Və nəhayət 16-cı qiyam Şah Məhməd Xudabədin dövründə 1587-ci ildə Abbas Mirzə tərəfdarının qiyamıdır. Hansı ki, Abbas Mirzə Şah 1-ci Abbas adı ilə taxta çıxır. Fikir versəniz, görərsiniz ki, yəni Şah Abbasın taxta çıxması 80-ci illərdən yəni hazırlanırdı. 80-ci illərdə nə qədər döyüşlər bu var. Yəni, asanca taxta çıxmır Şah Məhəmmədə. 1587-ci ildə Şah Məhəmməd Xudabəndə atası devrilir və oğlu Şah Abbas Şah elan edir. Şah Məhəmməd Xudabəndin hakimiyyəti dövründə hardasa 16 qiyam var idi ki, bu video mən bu barədə bəhs etdim. Dinlədiyiniz üçün sağ olun, əziz dostlar. Başqa bir videoda görüşədək.